Azərbaycan Respublikasının işğal altındakı Xankəndi şəhərində bu gecə saat 23:40-dan etibarən susuz qalıb. Moderator xəbər verir ki, bu vaxtda Azərbaycan dövlətindən icazəsiz işğal altındakı torpaqlarımıza səfər edən Rusiyanın RIA Novosti agentliyinin müxbiri məlumat yayıb. Müxbirin sözlərinə görə, Xankəndidə axşam saatlarından elektrik enerjisi də demək olar ki, tamamilə kəsilib. Görünür, ermənilər bu cür xəbərlərlə Azərbaycanın mülki erməni əhalini çətin duruma salmaqla günahlandırmağa çalışır. Oktyabrın 31-də günorta saatlarında düşmənin canlı qüvvə ilə dolu hərbi avtomobil texnikasının mövqelərimizin istiqamətində hərəkət müşahidə edilib. Məlum olub ki, Ermənistanın xüsusi təyinatlı qüvvələrindən ibarət kəşfiyyət diversiya qrupu təxribat törətmək məqsədi ilə qoşunlarımızın müdafiə xəttinə yaxınlaşmağa cəhd göstərib. Düşmənə vurulan birinci atəş zərbəsi ilə avtomobil texnikası sıradan çıxarılıb və kəşfiyyət diversiya qrupu pərən-pərən düşərək qaçmağa başlayıb. Həmin qrupun üzvlərinin ərazini tərk etmələri üçün KAMAZ markalı ikinci avtomobilə minmələri də müşahidə edilib. İçərisi silahlı hərbiçilərlə dolu olan bu avtomobil də istiqamətlənmiş dəqiq atəş zərbəsi ilə dərhal məhv edilib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Rusiyalı həmkarı Vladimir Putinlə telefon danışığında qırmızı xətt keçilərsə, inciməsinlər, atamızın oğlu da olsa gözümüz görməz sözləri qardaş ölkənin sona qədər Azərbaycanın yanında olacağını növbəti dəfə ifadəsidir. Bu sözləri redaktora açıqlamasında politoloq İlqar Vəlizadə deyib. O bildirib ki, bu ermənilərə dəstək verən digər ölkələrə də çox ciddi mesajdır. Həmçinin Türkiyə prezidenti Rusiyalı həmkarına 2000 nəfər terrorçunun müəyyən məbləğ qarşılığında Ermənistan tərəfindən Azərbaycana qarşı vuruşması ilə bağlı kəşfiyyat məlumatlarına malik olduqlarını bildirib. O, bununla da məsələyə seyirci qalmayacağını dilə gətirməklə həm Azərbaycanın ərazi bütövlüyünün pozulmasına yönəlik fəaliyyətin, həm də terrorçuların regionda mövcudluğunun Türkiyə üçün qırmızı xətt olduğunu xüsusi olaraq qeyd edib. Bu, əslində, elə qırmızı xətt keçilərsə, Türkiyənin daha aktiv şəkildə müharibəyə qatılacağı deməkdir. Hər halda, iki prezident telefonda danışığını faydalı və Azərbaycanın xeyrinə hesab edirəm. Soros fondunun tərbiyə etdiyi Nikol Paşinyan və ətrafı Ermənistanda hakimiyyətdə olduğu illərdə əlindən gələni etdi ki, İndi davam edən yeni Qarabağ müharibəsində Rusiyanın nəinki Ermənistanın gələcəyi naminə özünün o da közə vurmadı. Həmçinin öz torpaqlarını qaytarmağa başlayan Azərbaycana təzyiq göstərib, onu dayandırmaq üçün heç nə etmədi. Müsavat xəbər verir ki, bu barədə Rolit Rus portalının rəhbəri tanınmış rusiyalı politoloq Vitali Arkov deyib. Bəllidir ki, Paşinyan hələ Ermənistanda hakimiyyətə gəlməzdən əvvəl müxalifətdə olarkən ölkənin anti-Rusiya inkişaf kursunun qızğın tərəfdarı idi. Ermənistanın Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatından da çıxmasını çağırırdı. Nikol Paşinyan Ermənistanın başına keçən kimi iki stulda oturmağa çalışırdı. Bir tərəfdən o açıq şəkildə Rusiya haqda böyük bir dost, Ermənistanın ondan daimi kömək gözlədiyi tərəfdaş kimi danışır. Digər tərəfdən isə qərb yönümlü siyasət yürüdürdü. Əgər döyüş toqquşmaları birbaşa Ermənistan ərazisindən keçirlərsə, Rusiya İrəvana bütün vacibi yardımı göstərəcək. Axaras xəbər verir ki, bu bəyanatı Rusiya Xarici İşlər Nazirliyinin Ermənistan Baş Naziri Nikol Paşinyanın Rusiya Prezidenti Vladimir Putinə yardımla bağlı məktubuna cavab olaraq yayıb. Bəyanatda Rusiyanın 1997-ci ildə imzalanan dostluq, əməkdaşlıq və qarşılıqlı yardım haqqında razılaşmalardan irəli gələn müttəfiqlik öhdəliklərinə bağlı olduğu vurgulanıb. Əgər döyüş toqquşmaları birbaşa Ermənistan ərazisinə keçilərsə, razılaşmaya uyğun olaraq Rusiya İrəvana bütün vacibi yardımı göstərəcək. Qeyd edək ki, Azərbaycan 27 sentyabrdan etibarən başlayan bütün döyüş boyu fəaliyyətlərini öz ərazisi olan Qarabağda aparır. Ermənistan isə
Qarabağ konfliktini genişləndirməyə və üçüncü tərəfləri, özəlliklə də Rusiyanı konfliktə cəlb etməyə çalışır. Noyabrın 1-də saat 10:00-dan başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər şəhəri, rayonun Şıxarx qəsəbəsi, Qapanlı, Əskipara, Səhliabad kəndlərini, eləcə də Ağcabədi rayonun Yuxarı Qiyamətdini kəndini artilleriya atəşinə tutur. Yeni Avaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib. Oktyabrın 31-i gün ərzində və noyabrın 1-nə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqələri və yaşayış məntəqələrimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəşə tutub. Bu barədə Yeni Avaz Komand Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Ağdam, Xocavənd və Qubadlı istiqamətlərində davam edib. Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin şəxsi heyəti arasında xeyli sayda itki var. Sutka ərzində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 1 ədəd, 2 ədəd UM-21 qrad yaylım atəşli reaktiv sistemi, 8 ədəd müxtəlif tipli topu, 2 rabitə gülləsi, 5 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edib. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Kama verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 13-16, gündüz 19-23, Bakıda gecə 13-15, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 766 mm civə sütununa yüksələcək, nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Noyabrın 2-sində Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı, lakin axşam bəzi dağlıq ərazilərdə yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 20-25, dağlarda gecə 7-12, gündüz 18-23 dərəcə isti olacaq. Ermənistan silahlı qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədində yerləşən Azərbaycan ordusu bölmələrinin mövqələrini artilleriya, minatan və atıcı silahlardan atəşə tutub. Yeni Avaz.com bununla bağlı Azərbaycanın Müdafiə Nazirliyinə istinadən xəbər verir. Noyabrın 1-nə keçən gecə müxtəlif vaxtlarda Ermənistanın Bird, Çəmbərək və Görüs rayonlarından Azərbaycanın Tovuz, Gədəbəy və Qubadlı rayonlarında yerləşən ordu bölmələrimizin mövqələri düşmən tərəfindən atəşə tutulub.